Şahdağ Turizm Mərkəzi qış mövsümünü açıq elan edir. Şahdağ Turizm Mərkəzi ən müasir abadanlıqlarla təchiz edilmiş, aparıcı beynəlxalq şirkətlər tərəfindən qurulan ölkənin ilk dağ xizək kurortudur. Şahdağ Milli Parkının yaxınlığında salınan bu kompleks geniş imkanlar yaradır. Dekabr ayının 15-dən etibarən kompleksə daxil olan bütün otellər və xizək mərkəzi fəaliyyətə başlayıb. Bugün biz böyük məmnuniyyətlə qış mövsümünü açıq elan edirik. Eyni zamanda bu mövsüm ilk dəfə təqdim etdiyimiz, arxada gördüyünüz qış bazarı yarmarkası, gecə klubu, kinoteatr, bowling və digər əyləncələrlə qonaqlarımızın istirahətini zənginləşdirəcəyik. Yaxın günlərdə ölkənin ən hündür, ən sərt və ən uzun sürüşmə zolağını istifadəyə verəcəyik. Artıq turistlər də bu məkanı seçir. Bu il birinci səfərdir gəlmişəm. Bu gün ad günümü daha doğrusu. Çox-çox. Kanada minik, kanatdan çox razıyıq. Yəni, belə də yəni, qəşəng. Qarımız hamısı qəşəng, super. Kompleks ərazisində otellər, restoran və kafelər, spa mərkəzləri, 4 növdə 15 ədəd kanat xətti, asma buraz yolları, müxtəlif qış əyləncələri, xizəkçilik və snowboard mərkəzi fəaliyyət göstərir.